Salam əzizlərim mənim. Ləziz süfrə kanalına yenidən xoş gəlmisiniz. Fikirləşirsiniz ki, stolun üstü boşdur. Görürsən, ləziz süfrə bu dəfə bizim üçün nə sürpriz hazırlayıb. Elədir ki, var. İstədim sadəcə sizi biraz intizarda saxlayım. Amma yox, çox da intizarda qalmayın. Bugün mən sizin qonağınız olaraq sizin üçün möhtəşəm bir kötəy torta hazırlamışam. Görünüşü möhtəşəm, dadı şahanə. Bilirəm ki, siz də bəyənəcəksiniz. Əgər bəyəndinizsə, onda isə gəlin işə başlayaq. Canım əzizlərim, əgər kanalımı və eləcə də çəkdiyim videonu bəyənirsinizsə, videonun alt hissəsində yuxarı barmaq işarəsini vurmaqla mənə like vermiş olursunuz. İnanın, bunu bilin ki, mənə nə qədər böyük dəstək verirsiniz. İnanıram ki, bu sizin üçün elə bir çətinliyi də yaradmayacaq. Like verin ki, böyüyək, inkişaf eləyək. Çünki mən sizə güvənirəm. Öncədən təşəkkür eləyirəm. Allah sizi var eləsin. Əvvəlcə bir stəkan unu əleydən keçirdirik. Üzərinə bir paket vanil. Çalışın ki, unu bir neçə dəfə əleydən keçirdəsiniz. Nə qədər əleydən keçirilsə, bir o qədər yaxşıdır. Və qeyd elədiyim kimi, əleydən keçirdiyim unu yenidən əleydən keçirdirəm. 2-3 dəfə belə təkrarlayın. Qabı 5 ədəd yumurta əlavə eləmişəm. Üzərinə çay qaşığının ucunda duz əlavə eləyirik. Yumurtanın üzərinə 1 stəkan pesok əlavə eləyirəm. Onu da qeyd edim ki, stəkan ölçüsü 250 qramdır. Gördüyünüz kimi yumurta qarışığını ağ kütlə alınana qədər 20 dəqiqəyə yaxşıca qarışdırdım. Həcmi də hardası bir 3-4 dəfə artıb. Belə qarışdırmaq lazımdır ki, xəmirimiz, yəni biskvitimiz gözəl alınsın. İndi isə əleydən keçirdiyimiz unu az-az əlavə eləyirəm və spatula vasitəsilə qarışdırıram. Birinci xəmirimiz hazır oldu, indi keçirik ikinci xəmiri hazırlamağa. İkinci biskvit üçün bizə 1 stəkandan 2 barmaq az un lazım olacaq. Mən indi istifadə edəcəyim unun üzərindən 2 xörək qaşığı un qoyuram qırağa. Bu un bizə lazım olmayacaq. Və 2 xörək qaşığı unun əvəzinə 2 xörək qaşığı kakao əlavə eləyirəm. Və onu yenidən əleydən keçirdirəm. Amma əvvəlcə yaxşıca qarışdıraq. İçərisində iri-iri kakao dənələri olur, onları mütləq əzmək lazımdır. Və kakaolu un qarışığını təkrar yenə əleydən keçirdirik. İkinci biskvit xəmiri üçün qaba 3 yumurta əlavə eləmişəm və üzərinə çay qaşığının ucunda duz əlavə eləyirik. Yumurta qarışığının üzərinə 2 barmaqdan az pesok əlavə eləyirik. Yumurta qarışığını yenə 20 dəqiqə yaxşıca qarışdırdım. İndi isə unu az-az əlavə eləyib qarışdırıram. Nəhayət ki, ikinci xəmirimiz də hazır oldu. Gördüyünüz kimi, 2 dəfə unu əleydən keçirməklə içərisində 1 qram da olsun düyünü qalmadı.
Tortumuzun xəmirini pişirməkdən ötürü bizə iki ölçüdə forma lazımdır. Biri 24 cm, digəri isə 20 cm-lik. İndi isə hazır xəmirlərimizi hər iki qaba eyni vaxtda əlavə edirik. Yəni, hər ikisinin miqdarı eyni olmalıdır. Ağ xəmirimiz çox olduğuna görə 2 qaşıq. Çalışın ki, xəmiri düz ortaya, qabın ortasına əlavə edirsiniz. Bu birinci qaşıq. Bu da ikinci qaşıq. Eyni ölçüdə digər qabımızı əlavə edirik. Bir və iki. Karikirim xəmirdən isə hər qaba bir xoli qaşıq əlavə edəcəm. Və yenə ağ xəmirdən əlavə edirəm. Bu qaydada xəmir qutarana qədər əlavə edirik. Dediyim kimi, səliqə ilə əlavə etmək lazımdır ki, forması itməsin. Ehmalca, qaşığı elə bir yuxarıdan tutun, xəmir özü yavaş-yavaş əlavə olunsun. Çünki mən istəmirəm ki, forması içsin. Xəmiri həmişə çalışın ki, düz tən ortaya əlavə edin. İkinci xəmiri üzərinə qoyduqca onsuz özü yayılacaq. Dediyim kimi, ağ xəmirdən 2 xörək qaşığı, karikirim xəmirdən 1 xörək qaşığı əlavə eləmək lazımdır. Xəmirləri qablara əlavə elədim, indi aparıb qoyuram bişirməyə. Tortun dekorunu hazırlamaqdan ötürü mən falqa kesmişəm. Gördüyünüz kimi falqanı da iki qatlamışam. Falqa həm böyüdür, həm də istəyirəm ki, biraz qalın olsun. Qalın olmasına görə yenə qatlayıram onu. Və çevirirəm üzünü. Çevirəndən sonra falqanın düz üzünü biraz belə əzirik. Haradasa belə qatlar əmələ gəlsin. Belə əzilmiş kimi olsun yəni. Bax belə. İndi isə 100 qram əritdiyim şokoladı kalka kağızının üzərinə yayıram. Şokoladı yayandan sonra üzərinə əzilmiş falqanı qoyuruq.
Ve üzerinde yine bir kalite sereceğim. Ve faliqanı başlayırıq. Bak, belə rulet kimi vurmağa. Ve şokoladın donub soyumasını gözləyirəm. Dekor üçün hazırladığınız şokolad donub. İndi ehmalca açırıq. Ve səliqə ilə faliqanı şokoladdan ayırıram. Dekor üçün şokoladımız hazırdır. Bəziləri böyük halda, bəziləri isə kiçik halda çıxdı. Bunun için narahat olmayın, çünkü onsuz da biz bunu yapıştıracağız. Göstereyim. Bak, böyle alındı. 200 gram şokoladın üzerine 1 stekan kaynar kaymak əlavə edirəm. Gözləyirik ki, şokolad yumuşalsın ve erimeye başlasın. Onu da qeyd edim ki, kaymağı kaynar formada deyəndə süt kimi kaynatmırıq. Yalnız elə eləyirik ki, az xodda qoyuruq, istiləşir, yəni qaynar formaya düşür ki, şokoladı əridə bilsin. Gördüyünüz kimi şokolad da əriyir. Mən evdə əlimin altında olan damla şokoladdan istifadə elədim. Süzü mağazindən adi pletka şokolad alıb istifadə edə bilərsiniz. Gördüyünüz kimi şokolad tam əridi, aparıb indi qoyuram soyuducuya ki, biraz özünü tutsun. İndi isə kremi hazırlayacağım. Krem için bize 170 gram yağ lazımdır. Ve üzerine bir banka katılaştırılmış süt əlavə edeceğim. Ve yağın üzerine bir banka katılaştırılmış sütü az-az əlavə edib karıştırıram. Üzerine hazırladığım kaymaklı şokoladı əlavə edirəm. Kaymaklı şokoladın hamısını əlavə elədim. Nəhayət ki, kremimiz daha hazır oldu. Həqiqətən çox ləzzətli krem aldım. İnandırım sizi ki, dadı möhtəşəmdir. Siz də bəyənəcəksiniz. Nə qədər ki, yadımdan çıxmayıb, onu da qeyd edeyim ki, kremi hazırlayarkən bütün ərzaqlar eyni temperaturda olmalıdır. Yağ, suşonlu malako və eləcə də hansı ki, qaymaqla biz şokoladı hazırlamışdıq. Əvvəlcədən soyuducuya qoyuruq və sonra kremi hazırlamamışdan qabaq çıxardın ki, elə bir ki, otağın temperaturuna düşsün. Yoxsa kremimiz çürüyər. Tortumuzun biskvitləri də hazır oldu. Maşallah olsun, pambıq kimi yup yumuşaqdır. Hər iki biskvitin xəmirini 3 bərabər hissəyə ayırdım. Görünə gözəl alınıb, istədiyimiz kimi. Və bu da altındakı 3-cü korcu. İndi isə tortumuzu yığmağa başlayırıq. Ve kremleyirəm. İndi isə ikinci korju koydum. Böyük korjuları kremlədim. İndi üzerine kiçik korju koydum. Ve en nihayet tortun üst hissəsini koyuram. Əgər ürəyiniz istərsə, tortun bak, bu üst hissəsini də kremləyə bilərsiniz. Amma mən kremləməyəcəm. Çünki istəyirəm ki, tortumuz elə belə bu formada, kötü formasında görsənsin. Gördüyünüz kimi hər iki biskvitdən mən üst korjularını götürdüm. Çünki bizə lazım olacaq. Xırda-xırda doğrayırıq. Ovuntu halına salırıq. Qabımız balaca oldu. Qabı indi mən değiştirirəm. Və unutulan üzərinə krem əlavə eləyirəm.
və əlimi ilə yaxşıca yoğururuq. İndi hazırladığımız kütləni tortunun yan ətraflarına yapışdırırıq. Səliqə ilə yan ətraflarına krem çəkirəm. Çünki bu hissəyə biz şokolad yapışdıracağıq. Ona görə. İndi isə hazırladığımız şokolad dekorları yapışdırırıq tortumuzun üzərinə. Əsil kötük kimi görsənsin deyə. Tortumuz demək olar ki, hazırdır. Üzərinə bir balaca kakao əlavə edirik. Biraz daha gözəl görsənsin deyə. Və biraz azacıq şəkər pudrası əlavə edirik. Ağac kötüyünə lap gözəl oxşasın deyə. İndi istəyirəm ki, tortun üzəri üçün dekor kirpilər hazırlayım. Kremimizdən biraz qalıb, üzərinə bax belə piçənlərdən qovub tökəcəyik. Piçənini kremlə qarışdırdım, amma istəyirəm rəngi biraz tünd alınsın. Ona görə üzərinə biraz kakao əlavə eləyirəm. Kirpiləri mən düzəltdim. Demək olar ki, çox asandır. İnanın ki, fikirləşirdim ki, gözünü nədən qoyum. Həm fikirləşdim, gördüm ki, əlimin altında kişmiş var. Kişmişdən istifadə elədim. Ona görə heç bir fikir eləməyə deyməz. Evdə əlimizin altında nə varsa, çalışın ki, onu dəyərləndirin. Gözlərini mən kişmişdən qoydum. Qara hissələrini isə balaca bir şokoladı. Spiçkanı batırdım şokolada, qoydum bəbək hissələrini. Burnuna qoydum şokolad. Damla şokolad var idi evdə, ondan qoydum. Və tikanlarını isə simiçkadan qoydum. Gördüyünüzə görə çox asanlıqla da kirpimiz alındı. Kirpinin üzünün düzəlməsi də çox asandı. Necə hazırlanmasının tərkibini isə göstərdim. Kartoşka formasına salırıq əlimizlə və burun hissəsini düzəldirik. Və bununla da bizim kirpilərimiz hazır oldu. Və istəyirəm sizə yaxından göstərim. Əzizlərim mənim, nəhayət ki, möhtəşəm kötüy tortumuz hazır oldu. Həqiqətən də əla alınıb. Əsl elə bil ki, ağacın kötüyüdür. Burada onda nə çatışmır? Yanındakı göbəliklər. İndi yanına göbəlik qoysaq, olucu lap əla. İndi istəyirəm ki, biskvitlərin bişmə dərəcəsini deyim. Peçi mən yandırdım, yalnız alt hissəsini. 130-140 dərəcədə. Ən yaxşısı hələ 130 dərəcədə bişirməyimiz daha məsləhətlidir. Elə ki, görürüz ki, peç isti oldu, biskviti qoydum. Haradasa 15 dəqiqə alt hissəsi pişdi. 15 dəqiqə ərzində peçin qapağını açmayın, çünki dərhal biskvitimiz yatacaq. Ürəyiniz istədiyiniz kimi alınmayacaq. 15 dəqiqədən sonra nəzarət edin. Elə ki, gördünüz ki, altı pişib, yaxşıca qabarıb, altını söndürürsünüz, yandırırsınız üst hissəsini. Üst hissəsi isə tam tez pişir. Demək olar ki, 5-7 dəqiqə ərzində pişəcək. Ümumilikdə biskvitlərimiz 20 dəqiqə ərzində pişdi. Onu da qeyd edim ki, mənim peçim stolsu peçdi. Stolsu sobada. Əgər 130-140 dərəcə bizim bu soba üçün yaxşıdırsa, böyük sobalarda temperatur biraz böyük ola bilər. Amma onlar məsələn hardasa 150 dərəcədə pişirə bilərlər. İndi istəyirəm ki, tortu kesim, iç görünüşünü sizə göstərim. İstəyirəm ki, tortu yaxından sizə göstərim. Əzizlərim mənim, nəhayət ki, bugünkü əl işim kötüyü tortu oldu. Allahdan arzu eləyirəm ki, bu kötü kimi köklərimiz hər zaman sağlam və möhkəm olsun. Ağacın budaqları kimi qol budaqlı olasız. Allah hər birimizin canını sağ,
Ocağını istiyi, süfrəsini ruzu bərəkətli eləsin. Hər zaman üzü-üz gülər, qəlbivi sevinclə dolu olsun. Bugünlük bu qədər. Mən sizinlə sağollaşıram. Sağollaşıram ki, yenidən gözəl videolarla qonağınız olum. Yenə deyirəm, əgər bəyəndinizsə, o bir like-ı məndən əsirgəməyin. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.